Salam əziz izləyicilər. Mən Məmmədov Seyfəddin Abbasxanoğlu, Ərkivan qəsəbə sakini. 40 illik stajı olan 65 yaşlı həkim, 2-ci qrup həlil. Efir şikayət filan adamı olmamışam da, bu gün də tamaşaçılar qarşısında efirə çıxmağa məcburam. Çünki ən yaxın qohumum, doğma bacım oğlu tərəfindən şərə, böhtənə məruz qalmışam. Bugün çox qısa çıxış etsəm də, yaxın günlərdə qarşı tərəfin də iştirakı ilə geniş müsahibə vermək fikrindəyəm. Bugün çox qısa çıxış etsəm də, yaxın günlərdə qarşı tərəfin də iştirakı ilə geniş müsahibə vermək fikrindəyəm. Dava Ozon Klinikasının davasıdır. Rayonun ilk özəl klinikalarından biri olan bu müəssisədə buranın sahibi Salamat Bəşirov İşləri daha yüksək səviyyədə qurmaq üçün sponsor axtarırdı. Mən də bu işə bacım oğlu Ruslan Musayevi münasib bildim. Hər şey qanun çərçivəsində, müqavilə filan. Şərt elə belə idi ki, ikinci, üçüncü mərtəbədə cərrahiyyə blokun xərclərini Ruslan Musayev çəkdikdən bu tibb ocağının poliklinika hissəsi akt vasitəsilə ona təhvil verilməliydi və uzun müddət icarədə olmalıydı. Lakin aradan 6 ay keçəndən sonra işlərin bitməsinə az qalmış Ruslan Musayev müqavilədən imtina etdi. Hansı ki o vaxta kimi bura 300 min manatdan yuxarı vəsait xərclənmişdi. Xeyli avadanlıq alınmışdı. Lakin işi elə düzüb qoşdular ki bizi borclu çıxartdılar. Ruslanın təkidi ilə sonra məhkəmə bizə 61 min manat cərimə kəsdi, yəni yeyinti var. Bacım oğlunun təkidi ilə həbs olunma təhlükəsi üz-üzə qaldı. Bu ayın 21-də yenə də məhkəmədir. Yəqin ki, bu yaşda polis bilərziyi gəzdirmək məcburiyyətində qalacağım. Bacım oğlunun baş planı isə odur ki, məcburiyyət qarşısında qalıb ozondan imtina edilsin. İstər işi aparan müstəntiq Fərid Hüseynov, istər məhkəmə hakimləri qanunlara, təqdim etdiyim dəlil, sübutlara açıq-aşkar göz yumub. Bu işdə mənim tək günahım Ruslan Musayev bacım oğlu olduğundan və Bakıda yaşadığından müqavilə şərtlərinə uyğun olaraq Ozonun rəhbəri Bəşirov Salamata veriləcək pulun mənim vasitəm ilə reallaşmasıdır. Kiminsə arxasında danışmaq istəmirəm. Bu mətbuat tribunasından çağırış edirəm Ruslan Musayev və müstəntiq Fərid Hüseynov efirə gəlsin, açıq-açığına danışaq. Doğrudan da dürüst, saf insansınızsa, əgər mənim orada günahım varsa, efirdən qaçmayın. Buradan Ruslana da deyim ki, bu vaxta qədər neçə belə qanunsuz əməllər etmişəm. Müstəntiqə deyim ki, bu işdə hansı qanunsuz əməllərə yol vermişsən. Diqqətinizə görə təşəkkür edirəm. Xahiş edirəm ki, bu kanala çox abunə olun ki, daha çox adam bunu izləyə bilsin. Sağ olun.